Biz sizə hər zaman məlumat vermişik ki, sendviç panellərin və yaxud izolyasiya məhsullarının qalınlığı o qədər də rol oynamır. 10 sm-lik sendviç paneldir, amma tərkibi izolyasiya üçün nəzərdə tutulan məhsul olmadığı üçün bu soyuducu soyuq saxlamır. Yəni içəridə olan məhsullar iylənir və bizi çağırıblar ki, gördüyünüz kimi bax barmağımızla da eşirik. Fikir verirsinizsə, oxalan tökülür yerə. Yəni bunun içərisi nə qədər qalın olsa da, lazım olan isti soyuğu qoruya bilməyəcək. Bizim tərəfimizdən və digər ustalar, şirkətin ustaları hazırda gördüyünüz kimi üzlükləri sökürlər. Üzlükləri sökdükdən sonra biz altını poliuretan izolyasiya məhsulu ilə izolyasiya etdikdən sonra üzərini bağlayırlar. Gördüyünüz kimi qapının üstündə də bir qısa da artıq açıq yer var, görsənir. Digər ustamız da digər otaqda isə gördüyünüz kimi poliuretan izolyasiya məhsulunu birbaşa sendviç panelin içərisindən püskürdür. Və bundan sonra digər ustalar üzlükləri vurduqdan sonra soyuducu test olunaraq bizə məlumat verəcək, biz də sizə məlumat verəcək. Hazırda dünya bazarı içərisində poliuretan izolyasiya məhsulları isti soyuq əmsalına görə öndədir. Və bunu nəzərə alaraq hər zaman araşdırmağınız daha yaxşı olardı ki, necə olur 10 sm qalınlığında sendviç panel içəridə olan soyuğu saxlaya bilmədikdə 3 və 4 sm qalınlığında poliuretan izolyasiya bu işin öhdəsindən rahatlıqla gəlir. Mansar, süskürtmə köpüyü və yun izolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq səs izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz.